Çin'de son sutka ərzində yeni növ koronavirusa yoluxanların sayı 36 nəfər artıb. Bunlardan 35-i gətirilmiş hallardır. Reportaja istinadən xəbər verir ki, Çinin Səhiyyə İşləri Dövlət Komitəsindən ölənlərin sayının 7 nəfər artaraq 186-ya çatdığı bildirilib. Qeyd olunub ki, martın 31-i saat 00:00-a olan məlumata görə Çində virusa yoluxanların ümumi sayı 81.554 nəfərə çatıb. Xəstələrdən 76.238 nəfər müalicə olunaraq xəstəxanalardan evə buraxılıb. 3.312 ölüm hadisəsi qeydə alınıb. Hubei əyalətində son sutka ərzində yalnız bir yeni yoluxma hadisəsi qeydə alınıb ki, bu da gətirilmədir. Virusun yayılma mərkəzi olan Wuhan'da 6 nəfər ölüb. 173 nəfər sağalıb. Daha bir ölüm halı Şanxayda qeydə alınıb.